8 günün əskəri olan Nicat İlyasov komaya düşüb. Atası Bayram İlyasov deyir ki, oğlu hazırda Bakıdakı hərbi klinik hospitaldadır. Bayram İlyasovun sözlərinə görə Nicat hərbi xidmətə getməmişdən öncə şiddətli baş ağrıları keçirirmiş. Yevlax hərbi komissarlığından baxışdan keçən Nicatın səhhətində qüsur aşkar edilib. Buna görə də onu ikinci yoxlama üçün Gəncə hərbi komissarlığına göndəriblər. Orada da İlyasovlara Nicatın sinəsində batıq olduğu deyilib. Ancaq nədənsə arayış veriləndə sağlamlığında problem olmadığı vurğulanıb. Bunları o aparıb Bakıdan yola salan hərbi komissarın nümayəndəsi var. Ona dedim ki, ay qardaş, bax bu bir gün gedir, aynı 22-sidir. Yəni bu baş ağrıyır, dərman atıb gətirmişəm bura. Dərmanı gətirmişəm bura. Hə. İndi yəni cibində də dərmanı var bunun. Bir yarımçıq dərman kəsib vermişəm ki, birdən başı zadılır, bir təzyiqindən belə nəsə səhərində problem yaranır. Baxıb kimi aparıb verirsən orada, ona denən, denən ki, bu dərmanı bunu şey eləməsin, bunun təzyiq zadı qalxır, belə başında ağrımı, bunu bu dərman atanda biraz normallaşır. Hə, dedi ki, mənə narahat olma, baş ağrısı hamıda olandı. Baş ağrısı hamıda olandı, narahat olma. Orada gedəcəkdi, gedən günü həmin, yəni elə deyil, yoxlayırlar hərbiçiləri, yoxlayırlar. Kimdə nəsə bir qüsur olsa, iki günə qaytarırlar geri. Nicat İlyasovun ağrıları Naxçıvanda da davam edib. O, iyulun 28-də atasına zəng vuraraq təcili əməliyyat olunmalıyam deyib. Hə, dedi ki, ata, məni aparmışlar qospitala, qospitalda məni yoxladılar, qospitalda məni yoxladılar. Hə, mənə dedilər ki, qospitalın həkimi mənə dedi ki, sən səhətində, ürəyin damarında, iki dənəsində tutulma var, sonra ürək qapaqlarında problem var, sən təcili əməliyyat olunmasın, apres olunmasın, uşağa belə deyirlər. Dedim, mən nədən istənsən, dedi ki, hə, asa, mənə belə deyirlər, dedim, bəs sən indi haradasın, dedi ki, bizi aparırlar Qıvraq kəndinə. Dedim, bəs səni yatırdırmadılar, orada səhər bir sənət zadı belə açmadılar. Dedi, yox. Bu danışıqdan bir gün sonra hərbi hissədən məlumat verirlər ki, əskərin vəziyyəti pisləşib. Ata təcili olaraq Naxçıvana yola düşür. Baş ağrısı ilə yola saldığı oğlunu koma vəziyyətində qarşılayır. Qalxdım 2-ci mərtəbəki uşaq koma vəziyyətində, Yəni, heç bir belə götürsək deyək ki, süni nəfəslə, heç bir hissiyyət yoxdur. Bu vəziyyətdə yatır. Orada özümü saxlayan mələcimlərə yalvardım ki, sən olay, mənim bir balam var, köməkləyirəm. Bayram İlyasovun fikrincə, oğlunun komaya düşməsi Yevlax rayon hərbi komissarlığının və Naxçıvan hərbi hospitalının həkimlərinin günahıdır. O, bu şəxslərin məsuliyyətə cəlb olunmasını tələb edir. Məsələ ilə bağlı Müdafiə Nazirliyinə mövqe öyrənmək mümkün olmadı. Ünvanladığımız sorğulara cavab verilmədi.